Saatlı rayonunda bu kənd təsərrüfatı bitkisindən 2016-cı ildə 12.088 ton, 2017-ci ildə isə 25.754 ton istehsal olunmuşdu. Bu hansı bitkidir? Vaxt getdi. Aytac Hacıyev, Aytac xanım, mikrofonu götürün zəhmət olmasa və bu çətin sualın cavabı? Pambıq. Bəli, söhbət pambıqdan gedir, düzdür. Əziz tamaşaçılar, növbəti iştirakçımız Aytac Hacıyevdir. Aytac xanım, buyurun. Aytac xanım, xoş gördük. Xoş gördük. Uğurlar arzulayırıq sizə. Sağ olun. Görən biraz həyəcanlısınız. Həyəcanlanmayın, həyəcan sizə mani ola bilər. Və buyurun, özünüz haqqında məlumat verin. Mən Aytac Hacıyeva, 2001-ci ildə Saatlı rayonun Əli Sultanlı kəndində anadan olmuşam. 2007-ci ildə həmin məktəbin birinci sinifinə daxil olmuşam və 2018-ci ildə oranı bitirmişəm. Qəbul imtihanlarında 660 bal yığaraq Azərbaycan Respublikasının Prezidenti yanında Dövlət İdarəçilik Akademiyasının Dövlət və İctimai Münasibətlər Fakültəsinə daxil olmuşam. Hal-hazırda həmin universitetin birinci kurs tələbəsiyəm. Əlavə nəsə bildirmək istəyirsinizsə, maraqlarınız haqqında misal üçün? Maraqlarım kitab oxumaq və s. Və s. Deməli, siz fakültəniz, ixtisasının adı nədir sizdə? Dövlət və İctimai Münasibətlər. Dövlət və İctimai Münasibətlər. İndi siz universiteti, ali təhsil ocağını bitirdikdən sonra nəyə məşğul olacaqsınız? Dövlət işi ilə. Dövlət işi ilə. Aydındır. Sizə uğurlar. Aytac xanım, oyun turumuz haqqında məlumatınız var. Yəqin ki, onda isə gəlin keçək mövzu seçiminə, buyurun. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Aytac xanım dil və ədəbiyyatı seçdi və biz dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Oxuyurdu feili hansı zamandadır? Vaxt getməsin, indiki zaman. Tamamilə doğrudur, indiki zaman. Növbəti sual. Arxamca su səpir mənim buludlar. Məhməd Arazdan bir sitatdır. Bu cümlədə hansı köməkçi nit hissəsi işlənmişdi? Vaxt getməsin, qoşma. Düzdür. Və ədəbiyyatla aranız yaxşı olmalıdır məncə. Ədəbiyyat sualı. Mir Cəlalın 1967-ci ildə yazdığı, Cəlil Məmmədquluzadənin də bədii obrazının yaradıldığı povesti necə adlanır? Vaxt getməsin, dağlar dilə gəldi. Afərin, tamamilə doğrudur. İndi Aytac xanım, siz yəni keyiflənirsiniz ki, bizim dil ədəbiyyat mövzumuzda cəmi 3 sualımız var. Eləmi? Elə. Amma bu mövzu bitdi. Növbəti mövzuya keçməliyik. Tarix və etnografiya. Tarix və etnografiya. Olsun. Aytac xanım tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Bu yaşayış məskənindən tapılmış qızıl cam üzərindəki rəsmlər Mannalıların dini görüşləri ilə bağlıdır. Camın yuxarı hissəsində döyüş arabası üzərində günəş, ay, külək, yağış, tanrıları təsvir edilmişdir. Bu yaşayış məskəni hansıdır? Vaxt getdi. Saxlayaq, Həsənli. Həsənli. Tamamilə doğrudur, Həsənli. Növbəti sual. Eramızdan əvvəl 5-ci minillikdə Azərbaycan ərazisində hansı dövr mövcud olmuşdur? Vaxt getdi. Eramızdan əvvəl 5-ci minillikdə dövrləri tanıyırsınız. Buyurun. Paleolit dövrü. Nə? Hə, bir dəqiqə. Enolit dövrü, enolit dövrü. Enolit dövrü deyirsiniz. Enolit dövrüdür, bəli. Və üçüncü sual. 18-ci əsrin ortalarında Marağa xanlığının əsasını kim qoymuşdu? Vaxt getdi. 18-ci əsrin ortalarında Marağa xanlığının əsasını kim qoymuşdu?
xatırladım ki, Aytaç xanım, sizin iki köməyiniz var. Kömək götürək. Kömək götürək. Kim? Mahir. Mahir. Nəzirov Mahir, Prezident yanında Dövlət Dərəsi Akademiyası 4-cü kurs. Mənim fikrimcə bu Əliqulu xandı. Mahirin fikrincə bu Əliqulu xanı idi. Bəli, razılaşıram. Razılaşırsınız. Mahir, sizə təşəkkürlər. Bu Əliqulu xanı idi, düzdür. Beləliklə, Aytaç xanım, bu mövzu bitdi. Tarix və etnografiya və üçüncü mövzu, üç sual. Buyurun. Ümumi mövzu. Ümumi olsun. Aytaç xanım ümumi mövzunu seçdi və biz ümumi mövzuda oyunumuzu davam etdiririk. Deməli belə, sual belədir. Müstəqilliyimizin ilk illərində Azərbaycanın neft sənayesinin tarixində hansı möhtəşəm hadisə Xəzər dəniz neft donanmasının sonrakı sürətli inkişafına səbəb oldu? Vaxt getdi. Müstəqilliyimizin ilk illərində siz elə bir təhsil ocağında oxursunuz ki, bu faktları bilməlisiniz. Əsrin müqaviləsi nə vaxt imzalandı? 1994-cü il 20 sentyabr. Tamamilə doğrudur. Aytaç xanım, kulinariya ilə necədir aranız? Kulinariya, yemək yəni. Hə? Belə də nə? Belə də. Bu yeməyi, Aytaç xanım, bişirmək üçün qaynar suya buğda unu əlavə edərək oxlovla çala-çala qarışdıraraq qaynadırlar. Məhlul qatlaşandan sonra od üstündən götürülür və boşqablara çəkilir. Üzərinə bal, ərimiş yağ və doşab, bəhməz, yəni tökülərək yeyilən bu milli yeməyimiz hansıdır? Vaxt getdi. Zab-zab-zab-zab, baxmaq yoxdur. Bilməmiş olmazsınız, çox populyar yeməkdir, yəni. Sadəcə olaraq... Buyurun. Kömək götürək. Necə? Kömək götürək. Buyurun. Mahir. Mahir. Nəzirov Mahir, Prezident yanında Dövlət Dərəsi Akademiyası 4-cü kurs. Mənim fikrimcə bu xaşıldır. Mahirin fikrincə bu xəşil. Xəşil. Belə bir yemək var, hə? Bəli, razılaşırsınız. Razılaşırsınız. Yemisiz xəşil. Yemisizsə, bəs başqa bir şey yemisiz deyəsən. Yəni, bu, bayaq mənim oxuduğum bu faktlar xəşilə oxşamırdı. Siz yəqin onun hazırlanma qaydasını görməmişsiniz. Sadəcə olaraq boşqabalara çəkilib o formatda görmüşsünüz. Yemisiz, aydındır. Aytaç xanım, Mahir, sizə bir təşəkkürlər. Bu xəşildir, bəli, düzdür. İndi vəziyyət belədir. 9-cu suala gəlib çatdıq. Köməyiniz yoxdur. Sual belədir. Respublikamızda ən böyük mağara hansıdır? Vaxt getsin. Vaxt getdi. Respublikamızda ən böyük mağara. Vaxt bitdi, Aytaç xanım. Cavabınız? Azıq mağarası. Azıq mağarası. Azıq mağarası nə ilə məşğurdur? Azıq mağarası öz tapıntıları ilə. O ən məşhur tapıntısı nədir? Alt çənə sümüyü. Alt çənə sümüyü. Harada saxlanılır? O, müzeydə saxlanılır. Muzey, hansı muzeydə? Dövlət. Azərbaycan tarixi muzeyində. Kim tapıb onu? Məmməd Əli Hüseynov. Məmməd Əli Hüseynov. Aytaç xanım, siz finaldasınız. Təbrik edirəm sizə. Aytaç xanım, finalda sizə uğurlar arzulayırız. Çox sağ olun. Buyurun. Əziz tamaşaçılar, biz final turundayıq və bugünkü finalımızda iki iştirakçımız var. Aytaç Hacıyeva və Kənan Əhmədov. Hörmətli iştirakçılar, sizi finala gəlib çatmağınız münasibəti ilə ürəkdən təbrik edirik və hər birinizə uğurlar arzulayırıq.
Final durumumuzun şərtləri, seçim durumumuzun şərtləri ilə demək olar ki, eynidir. Yəni, final sualı səsləndiriləcək, mən vaxt getdi deyəcəm və zil səsindən sonra siz düymələri basacaqsınız. Kim daha çevik olsa, o cavab verəcək. Şərtlər məncə elementardır, aydındır. Diqqətli olun. Sual belədir. Əfsanəvi qəhrəmana çevrilmiş bu şəxs 1867-ci ildə Qaradağda xırda tacir ailəsində anadan olmuşdur. Atası Hacı Həsən və böyük qardaşı İsmail azadlıq sevər şəxslər kimi hökumət məmurlarının daim təqib və təhdidlərinə məruz qalmışdılar. Qardaşı İsmailın öldürülməsi onda mütləqiyyətə qarşı nifrət hissini daha da dərinləşdirilmiş, onu mövcud quruluşa qarşı barışmaz etmişdi. Xalq hörmət əlaməti olaraq ona məhz bu adı vermişdi. O, 1908-ci ilin əvvəllərində Təbriz Sosial Demokrat Təşkilatının təşəbbüsü ilə yaşadığı Əmir Əxiz məhəlləsinin mücahidlərinə başçı təyin olunmuşdu. Azərbaycan xalqı heç bir zaman xarici dövlətlərin bayrağı altına sığınmayacaqdır deyən bu xalq qəhrəmanı Sərdar-ı Milli kimdir? Vaxt getdi. Aytaç xanım, söhbət kimdən gedir? Səməd bəy Mehmandarov. Ha? Necə? Yox, birisə deyil. Səməd bəy Mehmandarov. Səhvdir cavabınız. Kənan, buyurun. Məhəmməd Hüseyin Şəhriyar. Səhvdir cavabınız. Sərdar-ı Milli. Aytaç xanım, siz dediniz Mehmandarov. Sərdar-ı Milli, Mehmandarov. Mehmandarov Təbrizdə demokrat təşkilatının başçısı olmuşdu. O ki, qaldı sizin cavabınıza, Məhəmməd Hüseyin Şəhriyar. Şair idi, mən onu ümumiyyətlə şəhər eləmək istəmirəm. Bu çox qəribə bir cavabdır. Bu Səttarxan idi. Səttarxan, Səttarxan haqqında məlumatınız var? Səttarxan, belə bir adam idi, Səttarxan. Bax, oydu, oydu. Növbəti suala keçirik. Bu əsər 1980-ci ildə qələbə alınmışdı. Azərbaycan nəsrində yeni bir mərhələ açan əsər roman janrında yazılmışdı. Roman avtobioqrafik xarakter daşıyır. Əsərdə hadisələr prototipi müəllifin özünün olduğu Muradın dilindən nəql olunur. Təhkiyyətçi uşaqlıq illərinə qayıdır, yaşadığı günləri, ayları, gördüyü hadisələri, duyduğu hissləri maraqlı bir dillə oxucuya danışır. Danışılan əhvalatlar mürəkkəb bir tarixi dövrü əhatə edir. Romanda Bayram Baba, Fatma Qarı, Nuru, Qaçaq Məşədi Təhməz, Xan Murad kimi maraqlı, canlı obrazlar yaradılmışdı. Romanın ən maraqlı cəhətlərindən biri də xalq məişətinin, Eylat tərəkəmə tayfalarının yaşayış tərzinin, adət ənələrinin incə, obrazlı dillə təsvir edilməsidir. Müəllifi İlyas Əfəndiyev olan bu avtobioqrafik roman hansıdır? Vaxt getdi. Kənan, buyurun. Körpü salanlar. Səhvdir cavabınız. Aytaç xanım, buyurun. Sizdən soruşaq. Geriyə baxma qoca. Geriyə baxma qoca. Körpü salanlar da İlyas Əfəndiyevin əsəridir, Kənan. Amma avtobioqrafik əsər deyil. Avtobioqrafik əsər isə intriqanı saxlamayaq. Geriyə baxma qoca romanıdır. Beləliklə, biz bugünkü yarışmamızın qalibi Aytaç Hacıyevanı təbrik edirik. Aytaç xanım, buyurun. Aytaç xanım, təbrik edirəm sizi və sizin hədiyələrinizi təqdim eləmək istəyirəm sizə. Mən Azərbaycanlıyam, Milli Birlik Yarışmasının qalibinin diplomu Gənclər və İdman Nazirliyinin hədiyəsidir və Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin hədiyəsi bu gözəl notebookdur. Sağlıqdan işlədərsiniz. Onu da qeyd edim ki, siz bugünkü yarışmamızın qalibi kimi keçiriləcək qarşıda bizi gözləyən ilin qalibi adı uğrunda keçiriləcək yarışmalarda da iştirak edəcəksiniz və kim bilir, bəlkə elə ilin finalına çıxmaq əslində şansınız var. İndi sizin ürək sözlərinizi eşitmək istəyirik. Buyurun, varsa ürək sözləriniz. Mən də buradan Saatlı rayonu Əlsultanlı kənd məktəbinin bütün müəllim kollektivinə, valideynlərimə
və sizlərə təşəkkür edirəm. Çox sağ olun, biz də sizi təbrik edirik. Və əlvida demirik, gələn bizi gözləyən, qarşıda bizi gözləyən yarışmalarda görüşənə deyək. Çox sağ olun, buyurun. Mən Azərbaycanlıya Milli Bilik Yarışmasının bugününü saatlı gəncləri başa vurdular və yarışmamızın bugünkü buraxılışı belə sona çatdı istəkli televiziya tamaşaçılarımız. Yaxın günlərdə bir aforizm oxudum. Orada deyilir ki, başqasından alınan biliyin ancaq özünü istifadə eləmək olar. Toxumluğa yaramaz. Cücərə bilməsi üçün biliklər hər dəfə yenidən kəşf olunmalıdır. Əziz gənclər, yeni biliklər kəşf etməyə can atın. Öyrənin, öyrədin. Məqsədlərinizə nail olun. Və əlbəttə ki, Azərbaycanı tanımağı və tanıtmağı da heç vaxt unutmayın. Bugünlük isə bu qədər. Gələn həftə görüşmək ümidi ilə hələlik.